2006-cı ilin Fiat Doblosu 1.4 benzin mexanika kondisionerinə kimi işləyib 5 plus 1. Avtomobilimiz 2900 manatla nəqd qiyməti ilə çıxır satışa. Avtomobilimizin mühərrikində yağ azaltma var, sürətlər qutusu tam qaydasındadır, kondisioner işlək vəziyyətdədir və kosmetik işləri var. Gündəlik sürülən avtomobildir, qeyd edim ki, 2900 manata telefon qiymətinə 5 plus 1 Fiat Doblo 1.4 benzin mühərrik avtomobilimizin kosmetik işləri var. Təkərlər əla vəziyyətdədir. Salon belə deyim də əl gəzdirilməlidir. Kondisioneri təkrar qeyd edirəm. İşlək vəziyyətdədir. Belə bir avtomobil 2900 manatla avtomobilimiz çıxır satışa. 1.4 benzin mexanika 5 plus 1 kondisioner işlək vəziyyətdə, təkərlər ideal. Avtomobilimizin sürətlər qutusu tam qaydasında. Avtomobilimizin qiyməti 2900 manat. Avtomobil sahibi 300 manat zəhmət haqqımızdır.